Ucarda piyadalara hərəkət etməkdə çətinlik yaradan səkilər artıq 5-6 ildir ki sakinlərin kabusuna çevrilib. Vətəndaşlar deyir ki, bir neçə il əvvəl səkilərin üstü bomboş, tam rahat və təhlükəsiz hərəkəti üçün əlverişli idi. Lakin bir neçə il öncə təbiəti yaşıllaşdırmaq adı ilə yol boyu səkilərdə ağaclar əkilməyə başladı. Bu vəziyyət əvvəlcə elə də problem yaratmadı. Lakin ağaclar qol budaq attıqca sakinlərin işini müşkilə çevirməyə başlayıb. Buru ilə gedəmirik, ona görə yolun ortası ilə gedirik. Nə qədər maşın yoldur. Bu sakinin üstünə əkiblər ağacı, harada gedəcək səkinin üstünə? Ağacın üstünə də gedəcək. Piyada gedib gəlmək olmur. Qeyd edək ki, gediş-gəlişə tam yaramadığı üçün vətəndaşlar səkilərdən aşağı düşərək avtomobil yolu ilə hərəkət etməli olurlar. Nəticədə həm özlərinə təhlükə yaradır, həm də sürücülərin işini çətinləşdirirlər. Burada çox adam maşın vurub, eləyib. Buradan səkin ancaq buru ilə gedib gəlir. Ağaclar buru yolu kəsib. Ağaclıq, otluq, hər tərəf yəni getmək olmur. Məcbur hamı qıraqla gedir. Qıraqdakı təhlükə də bilmir. Maşınlar necə sürür, təhlükəlidir, uşaq gedir, qadın gedir, qoca, yaşlı. Səki orada ağaclı, burada da səki yox səviyyəsində. Biz məcburuq. Maşın yoluna gedib gələcək. Məktəbdə mənim nəvələrim oxuyur. Yolun qırağı ilə gedə bilmirlər. Yol ağacların, əkiblər hamısı tökülüb yolun qırağına. Nə kəssinlər, nə bilim, nə siləsinlər, budaqlarım vursunlar. Keçə bilmir uşaqlar. Ekspertlər hesab edirlər ki, vətəndaşların gediş-gəlişinə mane olmaması üçün səkilər boş olmalıdır. Sizin dediyiniz yol yəqin ki, baş yoldur və yaxud prospektdir. Orada 1,5 metrdən 2 metrə qədər mütləq piyadalar üçün hərəkət zolağı nəzərdə tutulmalıdır. Piyadaların gediş-gəlişi çətinləşərsə, yolu keçmək üçün mütləq də orada piyada zolağı qoysun və yaxud da yerüstü, yeraltı piyada keçidi inşa edilsin. Bu normativdir, bu qaydadır, qanundur. Səkiyədə ağaclar çıxarılsın, kənardan çəkilsin. Yəni birbaşa səkiyə nə işıq dirəyinin, nə də ki ağacın, kolun, kosun heç birinin maneçiliyi olmamalı. Məsələyə şəhər icra hakimiyyəti münasibət bildirdi. Yaxın vaxtda deməli şəhər daxilinə ağaclar əkilən zaman həmin səkir olmasının hissəvi şəkildə köçürülməsinə başlanacaq və yerlər dəyişdiriləcək. Bəli, aidiyyəti qurumlar məsələdən xəbərdardır və sakinlərin narazılığının haqlı olduğunu da etiraf edirlər. Amma nəyə görə problemi həll etmirlər, təəccüblü olan da bax elə budur. Mövzuya yenidən qayıdacağıq.